Nədir, başlayaq? Hey Roma, nənənə vurum. Bəsdir. Hey, qoy vurum. Mənlən indən sonra nənə zarafat eləyən peysərdir. Yetim, var yoxa nələ qıçalırməz. Götü boş. Atın. Orayn, fitillə. Burada ne açtınız? Tıx fitil söylen. Tullan siküm her şey. Onun görünü sikim. O Dilviranı tapmasanız sizə götümü yaladacam. O mıqı bugün yastadı. Mollalıq eləyir. Bəyəm hava istəyir. Yaxşı, yığışın getdiyək sana. Bağlı İhsan Belola. Var yoxu sikdiyimi taxtığı proteza bax. Mərhumun matkasında zırpaçı partlamışdı. Məməni yimaq. Bunu deyən 100%-sin o suturaqlar eləyibdi. İndi durub üstünə siyəcəm, qən kimi əriyəşsən. Dur baş, davam edir.